Tərtərdə evdən küllü miqdarda pul və qızıl zinət əşyaları oğurlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan Muğan TV-yə verilən məlumata görə rayon sakini fərdi yaşayış evindən 15 min dollar, 10 min manat və 20 min manat dəyərində qızıl zinət əşyaları oğurlanması barədə polisə məlumat verilib. Oğurluğu törətməkdə şübhəli bilinən Tərtər rayon sakini əvvəllərdə eyni əmələ görə məhkum olunmuş Vüqar Baxşəliyev saxlanılıb. Həmin şəxsdən oğurladığı pulun bir qismi aşkar edilərək götürülüb. Faktla bağlı cinayət işi başlanılıb və məhkəmənin qərarı ilə Vüqar Baxşəliyev barəsində həbs qəti imkanı tədbiri seçilib. Baxşəliyev Vüqar Mehmanov. Bir gün qabaq getdim xəstə adından qapısını döydüm. O, bu sürgün bildim ki, evdə heç kim olmayacaq. Hamısı gedəcək işə. Həmin gündə planlaşdırdım. Getdim, gedim. Elədim hərəkətində çox peşman. Hətin altı çox peşman. Ölüm kimidir mənim üçün.